Kişiyi hürmet elə. Kişi de sana ne de lazımdır hürmet eləsin. Biz ne de susuruq sana cevap qaytarmırıq. Sen de sus ki cevap qaytarma. Deyib gülürük, eğlenirik, xarakter yaradırıq burada. Görürük, yoxu bu sana keçmir. Ancaq yapışırsan valideyindən, təhqirdən, tənqiddən. Biraz oturuşu, duruşu bilgin. Danışığından çok şey asılıdır. Mən həmişə demeyeceğim. O verilik gözəldir. O verilikə jeton lazım deyil. O verilikə qabiliyyət lazımdır, qanacaq lazımdır. Qabiliyyətli, qanacaqlı insanlara göstər, o maşını da aparacaqsan. Qabiliyyətsiz, qanacaqsız hərəkət eləyəcəksən, heç vaxtı da orada qoşulma. Yəni kimsə orada adlar yazılar. Ad yazılana heç nə verilmir. Bir də qayda bilirsən ki, jetona əyilirsiniz. Jetona əyilirsinizsə bu platformada hamı jetonla onsa hərəkət edir də. Sən o yarışa gedəndə bilirdin ki, o yarış onsa jetonlandı. Bilirdin ki, o yarış sənə jeton gəlməz, o maşını udanməzsən. Tutmursan ki, jetona əyilirsin, jeton gəlir sənə. Hamı hamının paxıllığını çəkməlidir, bala. Kimin nəyi var, Allah ona qismət eləsin. Bugün mən varam, mənim əgər dövrümdürsə, sabah mən olmayacaq, başqası olacaq, başqası qazanacaq. Bugün mən varam, sənə sataşmalıyam, sən də mənə sataşmalısan, amma normasında sataşmalısan. Başa düşdü, durub orada təhqir, tənqid, kişini alçalcı sözlər deyirsiniz. Kişi də sizə cavab qaytaranda qayıdıb deyirsiniz ki, mən Azərbaycan xanımıyam. Azərbaycan xanımı bir mədəniyyətin göstərsin, biz Azərbaycan kişisi olaraq sizə mədəniyyətimizi bəli 5 qat artıq göstərik. Ləman buyur, cavabın var? Hə, cavabım var, niyə yoxdur? Sağ olun, Ləman uğurla. Cavabım var, niyə yoxdur ki? Birincisi, heç kəs heç kəsdən qorxmur burada. İkincisinə qalanda da ki, danışanda biraz danışıqlı bil. Sən mənlə prinsip aparsan, mən də sənə cavabı verirəm. Yalandan orada artist eləmə, yalandan orada cəmaata işləmə burada, başa düşdün. İkincisinə qalanda mən heç kəsin yastığının altına heç yığmamışam. Yığmışamsa da zor eləmişəm, bunun səadiyyəti yoxdur. Sənə oxşamışam da yığmaqda. Neçə dənə evin maşınlarım var, ged özündən danış. Yalandan cəmaatın içində ağlama, başa düşdün. Günə 15-20 min manat dollar həftəyə qazanan sənsən, mən yox. İkincisi də ki, belə özvə hörmət edirsənsə, dəfələrlə sən ağzıma gələr demişəm, gəlmirsən canlıma, gəlməzdin. Dəstəkçi tərəfindən soyulmuşsan, götür. O söz olmaz. Olma, dəstəkçiyə bir də artıq əski söz deməyin. Dəstəkçi, mikrofonu çıxmayın, o yaman. Dəstəkçi, yaxşı eləyirəm nədir? Mikrofonu deyirəm, çıxma deyib, yaxşı eləyirəm. Eska var. Dəstəkçiyə demişəm axı bir dənə kəlmə artıq əski demək olmaz. Dəstəkçiyə yoxdur, Semkran özünə cavab verir. Qurban, dəstəkçi sözü deyilim də, elə olmaz. Mikrofon deyirəm, çıxma deyirsən, yaxşı deyirəm. Gəlirsə sən.